Qeyri-sabit hava şəraiti cənub bölgəsində bir sıra fəsadlara səbəb olub. Lənkəran və Astara rayonlarında evləri su basıb, nəticədə vətəndaşlar çətin vəziyyətə düşüb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinə məlumat daxil olub. Mərkəzin xüsusi xilasetmə hissəsinin xilasedicilərinin 5 texnikası və 30 şəxsi heyəti Lənkəran rayonunun Narbağı və Astara rayonunun Maşxan kəndinə gedib. Xüsusi avadanlıqlar vasitəsilə görülən tədbirlər nəticəsində Narbağı kəndindən bir ailənin 4 üzvü, Maşxan kəndində isə bir ailənin 3 üzvü təxliyə olunub. Bölgədə qeyri-sabit davam edən hava şəraiti həmçinin elektrik enerjisinin verilişində fasilə yaradıb. Güclü külək Lənkəran şəhərinin bir neçə istiqamətində ağacları və budaqları qopararaq yola aşırıb.